14 saylı cəzaçəkmə müəssisəsində siyasi məhbus həyatı yaşayan Kanal 13 internet televiziyasının icraçı direktoru Əziz Orucovun səhhətində ciddi problemlər yaranıb. Əziz Orucovun vəkilləri və ailəsi penitensiar xidmətə müraciət edərək, Əziz Orucovun tez bir zamanda penitensiar xidmətin müalicə mərkəzinə köçürməli olduğunu bildiriblər. Uşaqlıqdan xroniki böyrək çatışmamazlığından əziyyət çəkən jurnalist hər il böyrəklərinə müalicə alırdı. İndi isə onun vəziyyəti daha da gərginləşib, istiliyi qalxıb, halsızlaşıb, tez-tez öskürür. Bu barədə Əziz Orucovun vəkili Cavad Cavadov məlumat verib. Belə də səhhəti yaxşıdır da, xoşuma gəlmədi. Sizdən nə gizlədim? Bir dənə bu açıqlamanı jurnalistlərə göndərin də.